Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu polimerlərdir. Qeyd edeyim ki, polimerlər mövzusu ilə bağlı bizim 3 fərqli video çarxımız var. Bu həmin video çarxların ilkindir. Bu video ərzində biz polimerlər haqqında ümumi nəzəri məlumatla tanış oluruq. Bundan sonrakı 2 video çarxı ərzində isə biz polimerlər haqqında daha dərinləşdirilmiş informasiya ötürməyə çalışacağıq. Beləliklə, mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. Gəlin ilk öncə polimer molekulunun quruluşu ilə və polimerlər üçün bilməli olduğumuz aşağıdakı nəzəri anlayışlarla tanış olaq. Bunlardan ilkinini izah etməklə başlayaq, lakin ilk öncə qeyd edeyim ki, biz adətən polimer deyəndə plastik kütlələri, kauçukları və bənzər materialları gözümüzün önünə gətirəcəyik. Amma mahiyyət itibari ilə polimer təkcə onlar deyil. Məsələn qeyri-üzvi kimiyadan da bizim bildiyimiz məsələn kükürdün, karbonun və ya fosforun bəz allotropiyalarında da biz bu polimerli xüsusiyyətini müşahidə edirdik. Və bu deməkdir ki, polimer demək sadəcə bir-birinin ardınca düzülmüş atom və ya atom qruplarından əmələ gələn müəyyən bir uzun və nəhəng molekullar polimerlər adlandırılır. Və burada gördüyümüz kimi biz polimerləri bu şəkildə əslində başa düşməliyik. Yəni plastik kütlələr doğrudur, polimerlər də, amma bütün polimerlər plastik kütlələrdən və ya qatçıqlardan ibarət deyil. Çünki polimer anlayışı daha geniş bir məfhumdur. Sadəcə bu öyrəndiklərimiz onun içərisində müəyyən bir yer alırlar. Beləliklə, gəlin görək axı bu polimer nədir və necə qurulur. Deməli, polimerlər monomerlərdən əmələ gəlir. Mono bir meros hissə deməkdir. Poli çox meros yenə də hissə deməkdir. Bu o deməkdir ki, monomer adlandırdığım həmin molekullar bir-birinin ardınca Birlaşırlar və həmin o nəhəng molekulları əmələ gətirirlər. Təbii ki, monomerlərin bir-birinə birləşə bilməsi üçün əvvəla onların içərisində ya ikiqat rabitələr olmalıdı ya da bir-birlərlə reaksiyaya girə biləcək müəyyən funksional qruplara sahib olmalıdırlar. Təbii ki, bunlar haqqında biz polimerləşmə və polikondensləşmə reaksiyalarında ətraflı məlumat verəcəyik. Burda onlar nəzərdən keçirmirik, sadəcə yönəlirik polimer zəncirinin quruluşuna. Polimer zəncir necə əmələ gəlir? Monomerlərdə həmin o ikiqat rabitələr əgər varsa, həmin ikiqat rabitələr açılır, Və bunun nəticəsində həmin monomerlər bir-birinin arxasına birləşirlər və uzun polimer zəncirimizi əmələ gətirirlər. Bu polimer zəncirinin monomerlərdən əmələ gəlməsini başa düşməkdən sonra bilmək lazımdır ki, həmin o monomerlər polimerin içərisində manqa adlandırdığımız bir qruplaşmaya çevrilirlər. Manga nədir? Manga əslində monomerin polimer zənciri daxilindəki təzahür formasıdır. Yəni monomerdə ikiqat rabitə var idi, həmin ikiqat rabitə açıldı və monomer polimer zəncirinə daxil oldu. Bu zaman artıq o mangadır. Fikir verirsinizmi? Yəni həmin o CH2 CH2 hissəsi bu dəfə təkqat rabitə ilə artıq adlandırılır manga. Fikir verirsinizmi? Bax burada o manganı böyük mötəzələr içərisində yerləşdiriblər. Buna deyirlər quruluş vahidi və ya quruluş mangası. Məhiyyət etibarı ilə əgər polimerin tərkibinə n sayda monomer daxil olubsa və bu n monomerin hamısı polimerləşmə reaksiyasını cəlb olunublarsa, yəni bir zəncir üzərində düzüləblərsə, bu halda polimerləşmə dərəcəsi həmin o monomerlərin sayına bərabər olacaqdır. Amma ə, qeyd eləyək ki, polimerlər haqqında yazılan bir çox ə, riyazi ifadələr nisbidir. Yəni doğruluqdan bir qədər kənardır, sapmalar var. Bunun da səbəbi odur ki, yəni nəhəng molekulların orada sayı müxtəlifdir. Ona görə də bu sapmaların olması təbii idi. Hətta onlar üçün molekul kütləsi belə dəqiq, belə deyək, də müəyyən olunmur. Və burada polimerləşmə dərəcəsi anlayışından da danışmaq lazımdır. Dedik ki, bu manqaların sayına polimerləşmə dərəcəsi deyirik. Yəni bizim polimerin tərkibində bu manqalardan nə qədər varsa, onların sayı olur mənim üçün polimerləşmə dərəcəsi. Və həmin o polimerləşmə dərəcəsini işarə edirik biz N hərfi ilə. Və həmin o N-in qiyməti polimer üçün dəyişə bilər. Məsələn deyirlər ki, tutaq ki, ə, məsələn bu bizim qrafikdən gəlin baxaq, 80 ortalamadır. Məsəl üçün deyirlər ki, bu polimerin polimerləşmə dərəcəsi 80-dir. Normalda təbii ki, daha böyük olur. Biz misal üçün SDS-a nəzərdən keçiririk. Bu o demək deyil ki, onun bütün molekullarında 80 monomer var və ya onun bütün molekulları 80 manqadan təşkil olunub. Xeyr, belə deyil. Bu o deməkdir ki, orada 80 manqadan təşkil olunan e, polimer zəncirləri daha üstünlük təşkil edir və ona görə də orta qiymətdə o qəbul olunur. Və o demək deyil ki, onun tərkibində məsələn 40 yoxdur və ya 140 yoxdur. Təbii ki, onlar da var, amma Burda belə bir şey var ki, orta qiymətə sahib olan polimerləşmə dərəcəsi daha böyük üstünlüyə sahib olur və faiz olaraq daha böyük hissəni götürdüyü üçün və təbii ki, polimerin əsas kütləsini də onlar təşkil eləyirlər. Təbii ki, digərlərinin də burada rolu var və biz onu danmırıq. Məsələn, burada qrafikə baxsaq biz nə görərik? Görərik ki, burada müəyyən bir nisbət verilib, 15-ə qədər. Bu bir hansısa bir şərti kəmiyyətdir. Burada isə biz polimer daxilində olan monomer halqalarının sayını, yəni mangalların sayını, dolayısıyla polimerləşmə dərəcəsini nəzərdən keçiririk. Baxın, polimerləşmə dərəcəsi aşağı olanda miqdar azdır. Yəni polimerləşmə dərəcəsi harda-sa bir 40-a qədərdirsə, yəni içəridə 40 dənə manqa varsa, onların miqdarı polimerdə azlıq təşkil edir. Sonra get-gedə artır, artır, artır. Baxın, 80-ə yaxınlaşdığım zaman artıq pik nöqtə. Yəni bu ə, polimerin içərisində 70 monomeri olan polimerlər daha çox üstünlük təşkil edirlər. Molekullar daha doğrusu nəhəng ə, molekullar daha üstünlük təşkil edirlər və sonra qiymət yenidən aşağı düşməyə başlayır. Məsələn, nəhəng molekullar daha də da nəhəngləşdikcə Artıq onların miqdarı aşağı düşür. Məsələn 120 manqadan ibarət olan belə deyək, nəhəng molekulların burdakı miqdarı sadəcə olaraq 15-dən 3, təxminən heç 15-dən 3 də deyil, ondan daha aşağıdır. Yəni bunu bilmək lazımdır və dolayısıyla burda əgər biz orta nisbi molekul kütləsi təyin eləyəciksə, bu zaman biz bax bu orta qiymətdən istifadə eləyəcik. Yəni 80-dən. Və bu zamanda M ortanı tapmaq üçün M-i N-ə vuracağıq. N-in təbii ki burda orta qiyməti götürüləcək. N nə idi? N burada bax bu manqaların sayı idi. Yəni mənim qrafigimdəki 80 dür yüzlər 120-lər. Yəni bunun orta qiyməti mənim üçün 80-dir. Ona görə mən öz polimerimdə orta inkiemalik kütləsi tapmaq üçün burada 80-i götürüb Mərə vurmalıyam. Mər dəyişir. Yəni hansı monomerlər polimerləşməyə daxil olursa, onların molekul kütləsi götürülür. Məsələn, əgər bu misaldan baxırıqsa biz, burada biz görməliyik ki etilen, yəni CH2 2 qat rabitə CH2 bu etilen, etilenin molekul kütləsini orta ə, belə deyək polimerləşmə dərəcəsinə vururuq və bunun nəticəsi olaraq orta molekul kütləsi, yəni orta nisbi molekul kütləsi əmələ gəlir. Və burada bir şey yenə qeyd eləmək istərdim ki, bu qiymət tam dəqiq deyil. Ona görə də polimerlər üçün verilmiş molekul kütləsi nisbidir. Məsələn biz deyirik ki, tutaq ki 80-i vurduq MR-ə, tutaq ki üçün 80 vurduq etlər nömrəninə. Bu demək deyil ki, yəni 40-lar və ya 20-lər orada yoxdur. Təbii ki, var, lakin biz orta qiymət götürdüyümüz üçün onları bir növ nəzərə almadıq və bu da təbii ki, son nəticədə polimer üçün tapdığımız molekul kütəsində müəyyən qədər sapmaya səbəb olacaq. Və bu da təbii ki, başa düşüləndir. Yəni çoxdur burada belə deyək də monomer daxilində polimer zənciri daxilindəki manqaların sayı və ola bilər ki biz burada müəyyən qədər kənara çıxmalara yol verə bilərik. Yəni polimerlərdə bir çox şey nisbidir. Məsələn indi biz önündə fiziki xassələri də öyrənəcəyik. Orda da deyəcək ki fiziki xassələr belə nisbidir. Məsələn kristallaşma dərəcəsi belə nisbidir. Yəni hər şey polimerlərdə nisbidir. Ona görə də bir qədər ona alışmaq indən daha yaxşı ola bilər. İndi isə gəlin polimerlərimizi təsnif eləyək. Polimerlərin təsnifatına gələndə ilk öncə mənşəyinə görə polimerləri təsnif eləyirik. Mənşəyinə görə polimerlər olur təbii polimerlər, hansı ki, bunlar təbiətin məhsullarıdır. Yəni insan buna heç bir müdaxilə eləmir. Təbiətdən xam şəkildə topladığımız bütün məhsullar polimer məhsullar olur təbii polimerlər. Eee və süni polimerlər nədir? Təbii polimerlərə müəyyən reaksiyalar aparılırsa, yəni onların üzərinə müəyyən bir dəyişiklik baş verirsə, bu zaman əmələ gəlir sünni polimerlər, yəni təbii polimerlərdə müəyyən reaksiyalar hesabına alınan polimerlərə biz sünni polimerlər deyirik. Bir də sintetik polimerlər var. Sintetik polimerlər isə ümumiyyətlə təbiətlə heç bir bağlılıqları olmur. Onlar sırf insanın ə, ə, əmək fəaliyyətinin nəticəsində sintiz olunur. Yəni onların monomerlərini də biz hazırlayırıq, polimerləşməni də biz aparırıq və nəticədə əmələ gələn məhsul da tamamilə insanın əsəri olur. Burada bir şey qeyd eləyək ki, əslində ekoloji problemləri yaradan polimer kütlələrinin, yəni plastik kütlələrinin əksəriyyəti elə sintetik plastik kütlələrdir. Çünki onlar təbiətin məhsulu olmadığı üçün təbii mühitdə onların parçalanması da təbii olaraq uzun vaxt tələb edir və bu da ekoloji problemlərə səbəb olur. Təbii polimerlər təbii cəhətdən ekoloji problemlər problemə səbəb olmur. Təbii onların ötəsindən gəlir. Sintetik polimerlər də müəyyən qədər, yəni çətinlik yaratsa da onlardan da təbiətdə zamanla yoxsuna qutara bilər, amma sintetik polimerlər problem olur və bu gün bizim polimerlərin yaratdığı ekoloji problemlərdən danışmağımızın arxasında yatan səbəb də məhz polimerlərin əksəriyyətinin bu gün sintetik olmasıdır. Beləliklə, makromolekulun xətti quruluşundan gəlin danışaq. Makromolekulun xətti quruluşuna görə polimerlər əsasən olurlar xətti quruluşlu. Bax bu şəkildə, yəni monomer, eee, bir deyək, halqalarının əmələ gətirdiyi polimer zəncirləri bir-birinə nəzərən düz olurlar. Yəni onlarda heç bir şaxəllənmə müşahidə olunmur. Şaxəli polimerlərdə isə bunun fərqi şeyə, bundan fərqli olaraq şaxəllənmə müşahidə olunur. Yəni zəncirin quruluşunda müəyyən bir şaxələr əmələ gəlir. Buna görə onları şaxəli quruluşlu polimerlər adlandırırlar. Bir də bizdə burada torbalı polimerlər var. Torbalı polimerlər isə xətti quruluşlu polimerin hissələrinin fəzada bir-birinə tikilməsindən əmələ gəlir. Məsələn, biz şaxəli quruluşlu polimerdə sadəcə budaqvari strukturdan, yəni şaxələnmədən danışırdıqsa, burada isə artıq xətlərin, yəni Ə, belə deyək, polimer zəncirlərinin bir-birinə tamamilə tikilməsindən danışırıq. Və burada indi fiziki xassələri keçəndə deyəcəyik ki, ə, fəzə quruluşlu polimerlər, yəni torvalip polimerlərin həll olması da ə, mümkün deyil. Yəni onlarda artıq biz həll olma müşayiət etmirik. İndi gəlirik sintez üsuluna görə. Bunun haqqında ətraflı məlumat növbəti slaytta gələcək. Sintez üsuluna görə polimerlər olur. Polimerləşmədən alınan polimerlər, bir də polikondensləşmədən alınan polimerlər. Yəni bəzi polimerlər var ki, polimerləşmə reaksiyası ilə alınır, bəzələri var ki, polikondensləşmə reaksiyası ilə alınır. Bunları biz növbəti slaydımızda ətraflı nəzərdən keçirəcəyik. Bir də əsas zəncirin tərkibinə görə polimerlər bölünürlər homozəncirli polimerlərə və bir də heterozəncirli polimerlərə. Nədir homozəncirli, nədir heterozəncirli polimerlər? Əgər polimer zəncirində eyni atomlar varsa, yəni polimer zəncirində əsas o onurğanı, gövdəni həmrə gətirən atomlar eynidirsə, məsəl bizim az öncə nəzərdən keçirdiyimiz etilen misalında həmsi karbonlar idi, fikir verdisə. Buna deyirlər homozəncirli polimer. Amma bəzi polimerlərdə isə əsas zəncirə müxtəlif atomlar daxil ola bilər. Məsələn, burada gördüyünüz kimi, bizim əsas zəncirimizin daxilində fosfor, azot, fosfor, azot bir-birinin əvəz eləyərək gedir və bu artıq olur heterozəncirli polimer. Yəni, ee polimerin daxilindəki, belə deyək, atomlar fərqlidirlər. Yəni eyni atomlardan qurulmayıb bizim polimerimiz. Bir də monomer halqalarının oxşarlığına görə polimerlər yenə də təsnif olunurlar. Məsələn, burada biz homopolimerlər, bir də sopolimerlərdən, yəni birca polimerlərdən danışırıq. Burada məsələn nədir? Məsələn, müqayisə eləmək istəsək, homozəncirli polimerlərdə bizdə sadəcə zəncirə əmələ gətirən atomların eyni və ya müxtəlif olması maraqlı idi. Yəni onun urğanı hansı atomlar əmələ gətirirdi? Burada isə, yəni homopolimer və sopolimerlərdən danışarkən isə biz manqalara baxırıq. Yəni manqallar eynidirmi və ya manqallar müxtəlifdirmi? Məsələn, bura fikir verirsiz, bu polietilendir. Manqalları işarələyiblər burada görürsüz. Yəni bütün manqallar etilen halqalarından əmələ gəlib, bu bir homozəncirli polimerdir. Amma aşağı gəlin baxaq. Aşağıda isə biz butadien stiroll qatığını görürük. Butadien stiroll qatığında isə baxın, butadienlərla stiroll qalıqları, belə deyək, bir-birlərini əvəz edir və bu artıq bir sopolimerdir və birgə polimer. Dəfsəndə sopolimer bizim ədəbiyyatda yazılır. İngilis ədəbiyyatında isə bu so sözü e c hərfi ilə yazılır və bir də kopolimerdir. Təbii ki, onun başa düşülən bir mənası var, amma bizim ədəbiyyatda bu sopolimer kimi getdiyi üçün mən də sopolimer deyirəm. Amma əslində buna kopolimer demək, yəni birgə polimer demək daha doğru olardı. ve devam ediyoruz. Burada so polimerlerden danışarken bir şey gidelim ki so polimerin özü bela homozencirli olabilir. Mesela bu bir so polymerdi ama zincir yalnız karbonlardan ibaret. Yani so polimer özü bir homozentrikledi. Yani zincirde yalnız karbon atomları mevcut. Bu gidelme istiyoruz bunu. Ve bundan başka da biz gidelim ki bu sopolimerlərdə, yəni birca polimerlərdə, amma buna kopolimer desəm daha yaxşı olar. Həmçinin müxtəlif tiplərdə ola bilər. Məsələn, burada blok polimer anlayışı var. Blok polimer nədir? Polimer zənciri müəyyən bir bloklardan ibarət olur. Yəni təsəvvür eləyin ki, əgər burada qara kürələr bir başqa monomeri və açıq rəngli kürələr bir başqa monomeri e, təsvir eləsə, onda biz burada görə bilərik ki, müxtəlif cür bunlar yerləşə bilərlər. Məsələn, elə ola bilər ki, onlar tamamilə pêrəkəndə şəkildə yerləşsinlər, elə ola bilər ki, müəyyən bir nizamla düzülsünlər və elə ola bilər ki, bax bu blok polimerdir. Məyən bir bloklar halında bir-birlərinə qovuşsunlar. Buna deyirlər blok polimerlər. Və burada elə ola bilər ki, zəncir eyni qalsın və onun şaxələri hansısa bir bloklardan əmələ gəlsin. Yəni burada çeşidlilik dəyişə bilər. Fəza müntəzəmliyi baxımından isə polimerləri bölürük izotaktik, sindiotaktik və ataktik olmaqla üç qrupa gələn onlarla daha ətraflı transullar. Versa müntəzəmliyi, baxın, bundan dedik izotaktiklər var, sindiotaktiklər var, bir də ataktiklər var. Bunlar necə olur? Baxın, gəlin elə ataktiklərin özündən başlayıq. Deməli, polimerin özü hər hansı bir müstəfi, polimerin əsas zənciri, belə deyək, onurğası hər hansı bir müstəfi üzərinə uzadılarsa, burdakı Radikalların həmin müstəviyə nəzərən yerləşməsi məndə ataktiklik, sindiotaktiklik və izotaktiklik yaradır. Bu da nə ilə bağlıdır? Məsələn, əgər müstəviyə nəzərən onlar pərakəndə şəkildə yerləşirlərsə, yəni heç bir qayda-qanuna tabe olmurlarsa, bu zaman bu olur ataktik bir polimer. Fikir verirsinizmi? O polimer bir ataktik polimer idi və ataktik polimerlər e, reaksiyaə girmə qabiliyyətləri daha yüksək olur. Onlar daha tez reaksiyalara daxil olurlar. Bunu da qeyd edək. Ataktik polimerlərdən sonra isə biz ataktikin adını qeyd elədik. Ataktiklərdən sonra biz danışırıq izotaktik polimerlərdən. İzotaktik polimerlərdə isə bunlar ha, müstəfinin hər hansı bir tərəfində yerləşirlər həmişə. Onun da bu polimer əmələ gətirir izotaktik bir polimer. Yəni fikir verirsinizsə burada CH3 qrupları həmişə müstəfinin hər zaman üstündə yerləşirlər. Bu bir izotaktik polimerdir. Bir də var sindiotaktik polimerlər. Sindiotaktik polimerlərdə isə məsələ başqadır. Burada monomerdəki, belə deyək də, monomer deyim be, artıq polimerin içindədir. Manqadakı şaxənin biri yuxarı hissədə yerləşirsə müstəfiəyə nəzərən, digəri aşağı hissədə yerləşir. Bəs biri yuxarıda, biri aşağıda, biri yuxarıda, biri aşağıda. Bu cür olanda da bu olur artıq sindiotaktik bir polimer. İndi isə e, ataktik polimerlərin reaksiya girmə qabiliyyətinin yüksək olmasını qeyd elədik biz. İndi isə gəlin danışaq polimerlərin fiziki xassələrindən. Polimerlərin fiziki xassələri deyəndə ilk öncə qeyd etməliyik ki, polimerlər yüksəyərmə temperaturuna zəif hallolmaya və bir də mexaniki davamlılığa sahibdirlər. Bunları ilk öncə qeyd edəlik. Xətti və şaxəli polimerlərin fərqli cəhətləri var, bunları da indi biz ətraflı danışacağıq. İlk öncə qeyd eləyək ki, polimerlərdə kristallaşma anlayışı da var. İndi biz bunun haqqında slaydın sonrakı hissələrində danışacağıq. Lakin öncəliklə məlumat verim ki, bu kristallaşma polimerin bir çox xüsusiyyətinə təsir eləyir. Yəni kristallaşması polimerin nə qədər yüksək olursa, onun mexaniki xüsusiyyətlərində və ərimə temperaturunda və s. kimi əlamətlərində biz bunu hiss eləyirik. Yuxarıdan danışmağa başlayıq. Polimer üçün xarakterik xüsusiyyətlər dedik ki, yüksək ərimə temperaturudur. Yüksək ərimə temperaturu niyə? Çünki molekullar nəhəngdir və həmin o nəhəng molekullar arasında qarşılıqlı təsir də yüksəkdir və təbii ki, onların ərimə temperaturu da bu qədər yüksək olmalıdır. Bir də zəif əl ilə olmadan danışırıq. Niyə zəif əl ilə olurlar? Çünki onların molekulları nəhəng olduğu üçün bu nəhəng molekulların həll olmaları da təbii ki, çətin başa gəlir və bəzi polimerlər ümumiyyətlə həll olmurlar. Bir də mexaniki davamlılıq var. Mexaniki davamlılığı da bunların çox yüksək olur. Məsələn, biz polimer sənayesinə baxanda, orada polimerlər bu xüsusiyyətlərinə görə qruplaşdırılır və bu onların tətbiq sahələrinə təsir eləyir. Baxın, mən burada belə bir e, sxem yerləşdirmişəm bu hissədə bu polimerlərin ərimə temperaturuna görə qruplaşdırılmasıdır. Məsələn, bizim bu gün gündəlik həyatımızda istifadə etdiyimiz bir çox polimerlər aşağı hissədə yer alır. Onların ərimə temperaturu təxminən 150 dərəcəyə yaxın olur. Məsələn, burada PE polivinil xloridi görə bilərsiniz siz, aşağı sıxlıqlı polietilenini, aşağı təcridli polietilenini və üsəy təcridli polietilenini görə bilərsiniz, polipropilenini görə bilərsiniz. Bunlar hamısı aşağı istəni təşkil edir. Və təbii ki, yeni polimerlər var ki, onların ərimə temperaturu daha yuxarıdır. Fikir verisiz, burada 250 dərəcəyə qədər 450 dərəcəyə qədər və ondan yuxarı. Və ona görə də polimerləri sarayədə iş sahəsinə görə təsnif eləyəndə ilk öncə standart plastiklər, yəni bizim gündəlik həyatda istifadə etdiyimiz plastik kütlələr, engineering plastics, yəni mühəndis plastik kütlələri və inkişaf ettirilmiş, irəliləmiş mühəndis plastik kütlələri, advanced ə, engineering materials belə deyə. Və ondan sonra da nə hayət ki ə, imidized polimateriallar və bunlar da daha yüksək mexaniki əmal və həmçinin ərimə temperaturuna sahib olan polimerlərdir. Yəni fikir verirsinizsə polimerlər arasında çeşidlidir və çox müxtəlif ərimə temperaturuna sahib polimerləri biz burada görə bilərik. Və mən davam edirəm. Xətti və şaxəli polimerlərin fərqləri nədir? Şaxəli polimerlər ümumiyyətlə sıxlıqları az olur. Bunu qeyd edək. Xətti polimerlərin sıxlıqları daha yüksək olur. Məsələn, elə gəlin polietilenə baxaq. Məsələn, polietilenin əgər sıxlığı yüksəkdirsə, deməli o xətti quruluşlu polietilendir. Çünki xətti quruluşda olanda həmin o zəncirlər bir-birinə daha yaxınlaşa bilirlər və bunun nəticəsində polimerin sıxlığı artır. Amma əgər o şaxəli polietilendisə, şaxəli quruluşlu polietilen isə, bu zaman onun sıxlığı aşağı olur. Çünki həmin o şaxəllənən zəncirlər arasında müəyyən boşluqlar qalır və bu da təbii ki, olaraq sıxlığa təsir eləyir və müntəzəm və qeyri-müntəzəm polimerlərdən danışaq. Burada müntəzəm polimerlərin sıxlıqları qeyri-müntəzəm polimerlərdən daha yüksək olur. Çünki onların o molekullarının fəza quruluşu elədir ki, onlar bir-birlərinin yanında rahat fəzada özənnə mövqe tuta bilirlər və nəticədə sıxlığın qiyməti yüksəlir onlar üçün. Və müntəzəm polimerlərin bir çox mexaniki əmlak xüsusiyyətləri qeyri-müntəzəm polimerlərdən daha üstündür. Ona görə biz polimer sənayesində əsasən müntəzəm polimerləri axtarmağa çalışar və təbii ki bu müntəzəm polimerləri də almaq üçün yollar var. İndi növbəti slaydımızda biz Tiqner e, Natta katalizatorlarından və o katalizator necə işlədiyindən danışacağıq. Bunu əyanlaşdıracağıq sizin üçün. İndi isə torvali polimerlərin parçalanması və suda həll olmasıdan danışaq. Torvali polimerləri qızdırılan zaman, o polimerlər müəyyən bir temperatura çatdığı zaman tamamilə parçalanırlar. Yəni məsələn, xətti qoluşlu polimerlərdə belə bir məsələ var ki, onlar monomerlərindən parçalanıb sonra Ə, təkrar yığıla bilirlər, amma törvaylı polimerlərdə belə bir şey yoxdur. Yəni onlar həmin o temperaturda parçlandılarsa, qaldılarsa, həmin temperatur onlar geri dönməz şəkildə parçalanırlar. Yəni onları tezdən bərpa etmək mümkün olmur. Və bir də burada həll olması var. Polimerlərin həll olmasından da danışaq. Deyirik ki, xətti quruluşlu polimerlər suda həll olur. Su deməyək, suda təbii ki həll olmurlar. Ə, belə deyək, su deməyək onlara. Məsələn, bizə görə plastik güclərdən aşağısa, üzvi həll edicilərdən danışaq. Bəli. Bunlarda həll olurlar və şaxəli quruluşlu polimerlər gəldiyimiz zaman onlarda da həll olma müəyyən qədər var, amma xətti quruluşlar təbii ki onlardan daha yaxşı həll olur. Amma biz təsad quruluşlu polimerdə gəldiyimiz zaman artıq onlarda həll olma müşahidə olunmur. Bu nə ilə bağlıdır? Orda zəncirlər bir-birinə tikildiyi üçün artıq o zəncirlərin parçalanıb məhlul içərisinə, yəni solvent içərisinə keçməsi halı müşahidə olunmur. Ona görə də bu halda biz onların sadəcə şişməsindən danışa bilərik. Şişmə də niyə baş verir? Çünki həmin o həlledicinin kiçik molekulları daxil olurlar. Həmin o Bizim polimerin xətlərinin arasından, belə deyək, və onların müəyyən qədər şişməsinə gətirib çıxarırlar. Onlar sadəcə şişmə ilə müşahidə oluna bilirlər. Bir də polimerlərdə kristallaşma dərəcəsi və möhkəmliyi ilə əlaqəsi, aydın məsələdir ki, kristallaşma dərəcəsinin yüksək olması molekullar arası qarışıqlı təsirin yüksəlməsinə gətirib çıxarır. Məsəl üçün əgər mənim bu polimerimin bu hissəsinə baxıramsa, burada molekulların arasında, yəni zəncirlərin arasında qarışıq təsir yüksəkdir. Bu hissəyə baxıramsa, məsəl üçün burada zəyifdir. Ona görə də polimerin kristallaşma dərəcəsi nə qədər yüksək olursa, onun möhkəmliyi də bir o qədər yüksəlir. Və bu kristallaşma dərəcəsi adətən 20-80% arasında dəyişir. Yəni normal bir polimerdə bu 20% olur və xüsusi emal metodları ilə bunu 80% -ə qədər qaldırmaq olur. Və bu kristallaşma dərəcəsini artıran bəzi emal metodları var. Məsələn, onların filerdən keçirilməsi, müəyyən bir dartı qüvvəsinin onlara emal zamanı tətbiq olunması onlarda düz zəncirlərin sayını artırır və bu da nəticə olaraq kristallaşma dərəcəsinin artmasına gətirib çıxarır. Fizik quruluşlu qor polimerlərin həll olmamasından mən az öncə danışdığım məlumat verdim. Bir də xətti və müntəzəm quruluşlu polimerlərin sıxlığı, möhkəmliyi olmalıdır orada. Ərimət temperaturu daha yüksək olur. Bunlar haqqında da az öncə biz məlumat vermişdik. Beləliklə bizim polimerlər haqqında e, məlumatlarımız burada başa çatır. Videonu bəyənin ki, digər ehtiyacı olan şagirdlərimiz də bu videodan faydalanabilsinlər. Paylaşmaq öz istəyinizə görə, əgər kimiləsə paylaşmaq istəsəniz, buyurun. Və aşağıda quiz kuyuz var. Quizi işləyin. Nəticəniz 80%-dən aşağıdırsa, videonu bir də izləb quizi təkrar işləməyinizi məsləhət görürəm. Video ilə bağlı Nəsə bir iradlar, təkliflər olsa və ya suallarınız olsa, rəy bölməsindən də onları sevə-sevə cavablandırmağa hazıram. Beləliklə, diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çarxlarda görüşənə qədər deyirəm, hələlik.